Xəbərək içməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Ermənistan baş naziri Nikol Paşinyan yenə Rusiya lideri Vladimir Putinə zəng edərək yardım istəyib. Oxu24.com xəbər verir ki, o Qarabağda qalan bəzi erməni hərbi qulluqçularının ona qulaq asmadıqlarını və itaət etmədiklərini bildirib. Qeyd edək ki, Kəlbəcər, Laçın və Ağdam bölgəsindəki meşəlik ərazilərdəki bəzi hərbiçilərin Rusiya sülh məramlılarına atəş açdığı və bölgədən çıxmaq istəmədiyi bildirilmişdi. Ermənistan paytaxtı Yerevanda əsgər analarının aksiyası davam edir. Oxu24.com xəbər verir ki, onlar itkin düşmüş hərbçilərin tali ilə bağlı hesabat tələb edirlər. Nazirliyin itkin düşən şəxslərlə bağlı komissiyasına rəhbərlik edən polkovnik Vitali Voskanyan etirazçılara açıqlama verib. Cəsədlərin dəyişdirilməsi prosesi davam etdirilir. Rusiyalı sülh məramlılar erməni tərəfinin daxil ola bilmədiyi ərazilərdə qalan hərbçilərin cəsədlərini qaytarmaq üçün yardım edəcəklərini söz veriblər. Voskanyan rəsmi Yerevanın Qubadlı, Cəbrayıl və Hadruta daxil olaraq ölən hərbçilərin cəsədlərini götürmək üçün rəsmi Bakının icazəsini gözlədiklərini əlavə edib. Həmin ərazilərdə yüzlərlə erməni əskərinin cəsədinin olduğu bildirilir. Noyabrın 10-da imzalanmış üçtərəfli bəyanata görə Rusiya sülh məramlılarının Kəlbəcər rayonu ərazisində yerləşdirilməsi nəzərdə tutulmurdu. Amma Rusiya sülh məramlılarının baş leytinantı Oleg Kovalenko belə deyib. Xudavəngdə sülh məramlıların iki postu yerləşdiriləcək, biri ərazinin girişində, digəri isə monastırın özündə. Yeni Sabah az xatırladı ki, söhbət Kəlbəcər rayonu ərazisində yerləşən Xudavəng monastırından gedir. Hərbi ekspert Şair Ramaldanov mövzu ilə bağlı açıqlamasında Modern Aza bunları deyib. Rusiya sülh məramlılarının ora getməsi yerləşmək sayılmır. Onlar erməni silahlı qüvvələrinin ərazidən çıxarılmasında iştirak etməlidir. Ola bilər ki, Xudavəngdə postun yerləşdirilməsi bununla əlaqəli olsun. Amma bu barədə dəqiq bir şey deyilməyib. Rusiya sülh məramlılarının fəaliyyəti Məsləçin dəhlizi boyu və Dağlıq Qarabağdakı təmas xəttini əhatə etməlidir. Onlar adı çəkilən yerlərdə yerləşdirilməli, orada postlar qurulmalıdır. Ermənistanda hərbi vəziyyətin ləğv edilməsi gündəmə gələ bilər. Yeni Sabah az xəbər verir ki, Ermənistan baş naziri Nikol Paşinyanı istefaya göndərmək üçün hərbi vəziyyətin ləğv olunması zərurətə çevrilib. Ermənistan cəmiyyəti Paşinyanı Qarabağ savaşında məğlubiyyətin əsas günahkarı hesab edir. Xüsusilə Azərbaycan-Rusiya prezidentləri və Ermənistan baş nazirinin Qarabağda atəşin dayandırılması barədə birgə imzaladıqları bəyanat xəyanət kimi qiymətləndirilir. Bəyanatdan sonra Ermənistanda Paşinyan əleyhinə etiraz aksiyalar başlayıb. Ölkədə faktiki olaraq siyasi böhran yaşanır. Əsas tələb Paşinyanın istifasıdır. Lakin baş nazir postundan getmək niyyətində görünmür. Ermənistan Konstitusiyasının 115-ci maddəsini də icra etmək mümkün deyil. Məlumat üçün deyək ki, bu maddədə baş nazirə etimadsızlıq göstərilməsi nəzərdə tutulur. Amma maddənin 4-cü bəndində hərbi vəziyyət dövründə baş nazirə etimadsızlıq göstərilməsi qadağan edilir. Ölkədə tətbiq edilən hərbi vəziyyət isə hökumətin qərarı ilə ləğv edilə bilər. Beləliklə, baş nazirə etimadsızlıq göstərilməsi üçün hüquqi maneəni onun rəhbərlik etdiyi hökumət aradan qaldırmalıdır. Erməni ekspertlər yaranmış qarışıq situasiyanı hüquqi böhran kimi dəyərləndirir. Beynəlxalq Parlamentarizmin İnkişafı Mərkəzinin icraçı direktoru Guar Meloyan Sputnik Armeniya bildirib ki, vəziyyətdən yeganə çıxış yolu siyasi qərardır. Yəni, Paşinyan özü istefa verməlidir. O, həmçinin hərbi vəziyyətin başqa bir qanuni yolunun olduğunu da bildirib. Ekspertin sözlərinə görə Milli Məclis hərbi vəziyyəti təmin etmək üçün nəzərdə tutulan bütün tədbirləri ləğv edə və bununla da avtomatik olaraq hərbi rejimin aradan qaldırılmasını şərtləndirə bilər. Lakin bu proses səsvermə yolu ilə həyata keçirildiyi üçün müxalifətin istənilən nəticəni əldə edəcəyi inandırıcı görünmür. Kəlbəcərdə onlarla ev yanır. Yeni Sabah xəbər verir ki, bu sözlər Fransanın Le Temps qəzetində dərc olunan məqalədə yer alıb.
Məqalədə Ermənistan hökumətinin vaxtilə şirinlikdirici vədlərlə erməniləri Kəlbəcərdə qanunsuz məskunlaşdırmasından söz açılıb. Məqalədə Kəlbəcərdə məskunlaşmış və hazırda oranı tərk edən ermənilərlə aparılan söhbətlər zamanı onların müxtəlif vədlərlə buraya gətirildiklərini bildiriblər. Marut adlı erməni yaxınlıqda yanmış evi göstərərək, qonşusu Aleksin əvvəllər İtaliyada yaşadığını və erməni hökumətinin köməyi ilə Kəlbəcərə gəlib məskunlaşdığını deyib. Acik adlı digər erməni isə əvvəllər Avstraliyada yaşadığını etiraf edib. Le Temps'ın jurnalisti Kəlbəcərdə vəziyyəti təsvir edərək ermənilərin hər şeyi söküb apardığını, evləri yandırdığını və ağacları kəsdiyini yazıb. Qeyd edilir ki, əldə edilmiş razılaşmaya görə Kəlbəcər Azərbaycana təhvil verilir. Rəsmi Bakı rayonu boşaltmaq üçün Ermənistana noyabrın 25-nə dək vaxt verib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla Beynəlxalq Qızıl Xaç Komitəsinin prezidenti Peter Mayk arasında görüş başlayıb. Yeni Sabah AS xəbər verir ki, Rusiya Xarici İşlər Nazirliyinin qəbullar evində keçirilən görüşün protokol hissəsi mətbuat üçün açıq olub. Sergey Lavrov ölkəsinin Beynəlxalq Qızıl Xaç Komitəsi ilə müntəzəm olaraq əməkdaşlıq etdiyini, dünyada münaqişələrin azalmadığını qeyd edib. Biz indi əməkdaşlıq üçün əlavə meydança almışıq. Bu, Dağlıq Qarabağdır. Bir həftə bundan əvvəl Rusiya, Azərbaycan və Ermənistan liderləri tərəfindən birgə üç tərəfli bəyanat imzalanıb. Orada Rusiyanın sülh məramlı kontingenti yerləşdirilir. Bilirik ki, Beynəlxalq Qızıl Xaç Komitəsi həmin regionda necə aktiv çalışır. Biz artıq inkişaf edən əməkdaşlığımızın möhkəmlənməsində maraqlıyıq. Əlbəttə ki, bizim sıx əməkdaşlıq etdiyimiz bir sıra regionlar var. Ümid edirəm ki, bugün bunları müzakirə edəcəyik. Əminəm ki, sizin səfəriniz məhsuldar olacaq və Rusiya ilə Beynəlxalq Qızıl Xaç Komitəsinin sıx əməkdaşlığının inkişafına kömək edəcək. Qondarma Dağlıq Qarabağ Respublikasının Təhlükəsizlik Şurasının keçmiş katibi Arşavir Qramyan Paşinyan hökumətini və separatçı rejimin ünvanına sərt ittihamlar səsləndirib. Yeni Sabah AS xəbər verir ki, Qramyan Qarabağdakı məğlubiyyətin əsas günahkarları kimi Paşinyan hökumətini və separatçı rejimi göstərib. İki erməni dövlətinin təslim olmasında günahkarları axtarmayın. Onlar çoxdan məlumdur. Ermənistan və Artsaxın hərbi siyasi rəhbərliyidir. Bunu qəbul edin və istifaya gedin. Qalan şeylər barədə sonra, deyə Qramyan vurğulayıb.